Mən Ucar sakini Mahmudova Sarıgül Hüseynalı qızı. Ucar rayonu 20 saylı dəmir yolu yataqlarımızda aləmdən bircə yaşayıram. Özüm də şəhid bacısıyam. Cənab Müzdir, nəzərinizə çatdırıram ki, Ucar rayonunda heç bir dövlət qurumları vətəndaşı qəbul etmir. Bizim aləmi çox acınacaqlı bir vəziyyətdə yaşayır. Yoldaşım ağır xəstədir, vərəm xəstəsidir, ağciyər xəstəsidir. 80% işləmə qoyur, sağlamlığını itirib, işləyə bilmir, heç bir yerdə işləyə bilmir. Oğlum ali təhsilli olmağına baxmayaraq, heç bir yerdə iş vermirlər. Aidiyyatı qurumlara, bir neçə qurumlara müraciət etmişik. Hələ də oğlum işsizdir. Dövlətə pul ödəmişik. Dövlətə ödənişli pul götürmüşük ki, uşağım təhsil alsın. Vəziyyətimizə baxmayaraq, orada burada iş tapıb işləmişik, dövlətin pulunu ödəmişik ki, oğlum təhsil alsın, ali təhsilli olsun, xalqıma yararlı olsun. Buna baxmayaraq, bütün aidiyyatı qurumlara müraciət etmişəm, heç bir müraciətim cavabsız qalıb, heç birinə cavab vermiyorum. Xahiş edirəm, Cənab Prezident, bizim ailəyə köməklik göstərilməsinə kömək olasın. Əgər ev demək olarsa. Ucar rayonu dəmir yolu stansiyasının 20 saylı yataqxanasının olub. Burada yaşama şəraiti olmuyor. Günəmuz işləyərək bu evin orasını, necə deyələr, burasını biraz sınığını, sökünü düzəldib, ailəmlə bir yerdə girmişəm bu evə. Amma ki, valla yaşama şəraitindən çox kənardır. Yaşama bir ailə üçün də, yəni bir yaxşı şəraitli deyil. Qışda, yağışda, yayda, ilan çayırda. Xahiş edirəm, Cənab Prezident, bizim nəzərə alasınız, bizi bu sosial paket evlərinə qeydiyyata alasınız. Biz de bu, mən de istəyirəm ki, mənim de uşaqlarımın gələcəyi olsun. Bir ana kimi mən de istəyirəm onları bir şad günün, toy günün görüm. Onlar artık yaşlı ötüblər, evlənmə, yaşama şəraiti yoxdur deyə uşaqlarım evlənə de bilmirlər. Həm bir yandan kasıbçılıq, həm bir yandan evsizlik, həm bir yandan imkansız, evimizə gəlir, gəlmir. Yaşayışımız çox acınacaqlı bir şəraitdədir. Dəfələrlə müraciət eləməyimizə baxmayaraq, müraciətimiz elə sözdə qalır.